Ramazan ayı boyunca iftar və imsak vaxtını, gündəlik duaları eşitmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 25 aprel Ramazan ayının 24-cü günüdür. Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən Bakıda imsak vaxtı saat 4.15-də, iftar isə 19.44-dədir. Ramazan ayının 24-cü gününün duası. İlahi Bu gün səni razı salan əməlləri səndən istəyirəm. Sənə qəzəbləndirən əməllərdən sənə sığınıram. Sənə təvəbbü olmaq və sənə qarşı isyan etməmək üçün yardım istəyirəm. Ey xahiş edənlərə bəxşiş verən Allah. Allah orucunuzu və dualarınızı qəbul etsin. Oruç tutanlar hər ehtimala qarşı imsak üçün göstərilən vaxtdan 10-15 dəqiqə əvvəl yemək, içmək və sair orucu batil edən əməlləri tərk etməlidir. Belə ki, cədvəllərdə olan fərqlilik bu addımı zəruri hala gətirir. Digər şəhər və rayonlarda imsak və iftar vaxtları şərh bölümündə qeyd edilib. Ramazan ayı boyunca iftar və imsak vaxtını gündəlik duaları eşitmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik.